Salam dostlar, necesiz? İstedim bu iki hünüşkalarımızı size gösterem. Daha doğrusu elə bunlar bizim ilkimizdi. İndiyə kimi elə hey istəyirdik saxlamaq həyatda. Ama bize deyirdiler ki, çok çətindir onu saxlamaq, ne bileyim, ölür, gedir. Çok beçeler göstərə bilmirəm. Bu, ama bu bizim bir iki döyüşkən hesab elədiyimiz, heratı hesab elədiyimiz beçəmizdi. Neyse, deməli, ha, bir ilk dəfədir yani bu işe koşulduk, yani hündüşkə saxlamağa. Bilirsiniz, bunlar toyuğa və yaxud ördəyə və zərbahan yerdə çox zəifdirlər. Onları saxlamaq çətindir, ama az itki ilə, yani sağ olsunlar, Baytar aptekinin köməkliyi ilə, az itki ilə, yani bu 15-16 dənə hündüşkanı axıra gətirib çıxara da bildik. Yani en azından özünüz üçün, qışda kəsmək üçün, yani bunu eləyə bilərsiniz, heç çəkinmədən. Şükür Allah, yaxşı Baytar həkimləri var, apteklər var. Nəsə istəsəz, lap sualınız olsa ünvanlaya bilərsiniz. Yani lazım olan dərman preparatlarının adını deyə bilərik. Yani öz rəyinizlə və rəyi bölməsində, daha doğrusu, sual ünvanlaya bilərsiniz. Belə, qorxmayın, çəkinməyin, bərəkətli olsun.